Sarbut ən müasir texnologiyalara cavab verən ekoloji cəhətdən təbii, yeni dizayn trendlərlə hər zövqə uyğun ev, restoran və ofis mebelləri, qapı, üzük, mansard, cil çıraqları və digər xidmətlərini müştərilərinə təqdim edir. Əsl sənətkarlıqla hazırlanan mebellərin istehsalında yüksək keyfiyyətli xammal və materiallar xarici brendlərin məhsullarıdır. Mühəndis dizayner qrupunun və ustaların yüksək peşəkarlığı Sarbut müştərilərinə göstərdiyi xidmətdən razı qalmağına zəmin yaradır. Sarbut hər bir müştərisinə individual yanaşır, əl işlərindən ibarət ərsəyə gətirdiyi mebellərlə müştərilərin istəklərini reallaşdırmağı özünə məqsəd bilir. Sarbut sizin emosiyalarınızın memarı olmaq üçün çalışır.